Salam dəyərli izləyicilərimiz, sizlərə mənəm Rövşən Məcizadə və Bağımaz Əmlak Agentliyi olaraq bugün sizə satışa çıxmış yeni bir bağ evini təqdim edirəm. Gördüyünüz bu bağ evi Mərdəkanda Qoşaqala restoranına çox yaxın məsafədə yerləşir və dəniz sevən insanlar üçün də çox əlverişlidir ki, çünki piyada məsafədə siz dənizə gedə bilərsiniz. Tikinti haqqında da sizə danışacağım. İlk öncə həyətə sizə göstərim. Deməli, həyətə daxil olan kimi belə bir meydançadır avtomobil üçün və əlavə olaraq həyətdə hamam otağıdır, texniki otaq var. Bunları sizə göstərim. Bu həyətin ümumi hamam otağıdır. Evin texniki otağıdır. Belə bir boiler sistemi də var burada. Çox səliqə ilə inşa ediblər və hətta baxın, mətbəxdən də birbaşa olaraq evin arxasına çıxış var. Belə. 7 sot torpaq sahəsində inşa edilib. Ev haqqında sizə məlumat vermək istəyirəm ki, bu evi alan yoldaşlar gələcəkdə rahatlıqla ikinci mərtəbəsini inşa edə bilərlər. Çünki bu gördüyünüz tikinti tam olaraq beton monolitdir və evin damı betondan ibarətdir. Yəni, rahatçılıqla və bütün prosedurlar, tikinti prosedurları hamısı videoya çəkilib, yəni rahatçılıqla baxa bilərsiniz. Evin qarşısında belə bir hovuz var, hovuzun yanında isə ehtiyat su deposu var. Və dövlət su xətti var burada, ən əsas. Həyətində hətta burada gözəl bir söhbətgah inşa ediblər. Yayda, qışda fərq etməz. Çox belə ürək açan bir abu havası var, göstərim sizə. İsti döşəmədir, qışda rahatçılıqla otura bilərsiniz. Yay üçün də kondisioner çıxışlarını qoyublar. Burada belə bir demək olar ki, yay mətbəxidir və hətta manqal da inşa ediblər ki, çox gözəl və ürək açandır. Ev 4 yataq otağından ibarətdir və evin daxilində 3 hamam otağı var. Tam olaraq 250 kvadrat metrdən ibarətdir. İndi sizə evin daxilindən bir görüntü göstərəcəm. Yəni, belə ürək açan bir aurası var. Yəni ki, dəniz sevən insanlar üçün adətən Rusiyada və digər isə ölkələrində yaşayan soydaşlarımız müraciət edirlər. Dəniz kənarında olan bağlara daha çox da onların istəyi və bu bağ əsir sizə uyğun bir bağdır. Axşam vaxtı çox gözəl fasad ışıqları var, pləkanlar da bütün ışıqdandır. İndi daxil olalım evə. Deməli, evə daxil olan kimi bizi belə bir dəhliz qarşılayır və burada belə bir kupe şkaf var. İndi sizə ətraflı olaraq ev haqqında məlumat verəcəm. Deməli, dəhliz bizim sağ istiqamətində daxil olan kimi, burada bizdə belə bir zaldır, artıq TV stand də quraşdırıblar. Və bu evin layihəsinin nəyi mənim xoşuma gəldi ki, baxın, demək olar ki, otaqlar, bir çox otaqlar bağçaya baxır. Burada belə bir eyvan da var qarşısında, çox gözəl görüntüsü var. Və zaldan isə birbaşa olaraq mətbəxə də keçmək olar. Baxın, mətbəxə də keçmək olar. Buradan istəyən zaman mətbəxi bağlamaq da olar. Bax, belə bir sürgü sistemlərlə rahat şəkildə mətbəxə keçmək olur. Və burada jalüzdən də bağlamaq olar ki, mətbəx görsənməsin. Artıq mətbəx mebili də quraşdırılıb. Belə bir mətbəx mebilidir, adası da var. Burada TV stand quraşdırıblar. Və bayaq sizə göstərdiyim kimi evin arxa hissəsinə birbaşa olaraq mətbəxdən çıxış var. Burada da vaxtınızı keçirdə bilərsiniz. Belə. İndi isə mən çıxıram dəhlizə, mətbəxin qapısından digər otaqları sizə göstərməyə. Deməli, dəhlizimizin sol istiqaməti isə yataq otaqlarıdır. Deməli, burada evin ümumi hamam otağıdır. Çox zövqlü və fərqli bir rənglərdən istifadə ediblər. Fikir verin. Çox ürək açan bir rənglərdən istifadə ediblər. Rəngləri burada sintez ediblər və divar içi baçoqlardan da istifadə olunub. Və keçən yataq otağımıza.
Deməli, burada belə bir yataq otağı var. Yataq otaqları işıqlıdır, pəncərələr yerə kimidir və fərqli rəng tonlarından istifadə olunub. Alan insanlar öz evlərinə uyğun mebellər quraşdıra bilərlər. Keçək növbəti yataq otağına. Bu bizdə layihədə ikinci yataq otağıdır. Master yataq otağıdır. Daxilində öz hamam otağı da var. Onu da sizə göstərəcəm indi. Belə bir yataq otağıdır. Ürək açan rənglərdir. Belə. Və keçəyin. Burada bizdə dəhlizimizdə əlavə olaraq camaşırxana var. Bağ evi üçün və ümumiyyətlə yaşayış evində lazım olan bir texniki otaqdır. Buranı belə bir saxlanc otağı kimi də eləcə də camaşırxana kimi də istifadə edə bilərsiniz. Çox layihədə çox gözəl bir seçimdir. Dəhlizin sonunda isə iki yataq otağımız qaldı. Yəni, üçüncü və dördüncü yataq otaqları daxil oluram bu yataq otağına. Belə bir yataq otağıdır. Birbaşa olaraq eyvanı da var. Hətta burada qarderob da fikirləşiblər. İstəyən yoldaşlar onu bağlaya bilər. Belə, baxın, eyvanı da var. Çox rahat şəkildə. Və sonuncu yataq otağına keçid edirəm. Sonuncu yataq otağı da master bedroomdur, valideyn yataq otağıdır. Evin daxilində 3 hamam otağı var. Belə bir yataq otağıdır. Belə bir yataq otağıdır. Hamam otağı burada da fərqli rənglərdən istifadə edilir və ən əsası tavanın hündürlüyünə fikir verir. Tavan olduqca hündürdür. Və bayaq vurguladığım kimi evin damı tam olaraq beton monolitdir. Dəyərli izləyicilərimiz, gördüyünüz bu layihədə də bizim müştərilərimizə də tam fərqli bir xüsusi bir endirimimiz var. Buna sizə zəmanət veririk. Göstərilən nömrələrlə əlaqə saxlamağınız tövsiyə olunur. İnşallah Allah xeyir nədirsə onu sizə nəsib etsin. Biz də əlimizdən gələn köməkliyi etməyə hazırıq. Görüşmək ümidi ilə sağ olun.